dostlar, mən Dəniz. Bugün sizlərlə birlikdə slime edəcəyik. Burada kleyimiz var, bu borasıdır. Burada şampunlar var. Bu da qaçdırmaq üçün qan. Ən birinci kleyimizi açırıq. İçinə tökürük. Hamısını istifadə edəcəm. Çünki istəyirəm ki, çevir slime. Mən bunu qabına töküb gəlirəm. Dostlar, mən kleyimi tökürəm. Dünənlərin məktəb bazarlığı eləyəndə sizlər üçün kley almışdım. Amma vaxtım gördüm ki, bu kleylə slime almaq. Bu kleydən 3 dənə almışdım. Sən demə, biz əvvəllər bacımla slime göz çəkəndə bundan almışdıq, alınmamışdı. Ona görə də slime bu kleydən almamışdı. Mən də elə bilmişəm, adi kleydir. Bundan 3 dənə almışam, alınmır. Amma bundan alınır. Gələrlərindən alınır. Mən indi buna biraz təzə aldığımdan qatmaq istəyirəm. Biraz qatacaq. Və burada qapağını çıxardaq. Biraz. Qorxuram slime olmaz, ona görəm. İndi buna şampunları qataq. İndi buna. Bundan sonra bununla. Bunları töktüm bu qabıma. Belə. İndi qatışdırıram. Belə. İndi baxın, belə qatlaşıb. Qatlaşıbdır qəşək. Mənim fikrimcə ya ağ alacaq, ya da ki, şeffaf. Görürsən, buna rəng qatar. Dostlar, mən buna rəng qatıram. Dostlar. Sulu boyamı gətirdim. Mən burdan mavi rəng seçirəm. Bunu. Onu çıxayım. Biraz deyirəm. Qəşək oluyor. Qəşək rəng oluyor. Mənim simim də var. Bəlkə simim də qatdım. Rəngi seçdim. Rəngi sizə ən axırda slime olanda göstərəcəm. Çox qəşək bir rəng olur. Bunu rəngini qatışdırdıqdan sonra mən buna bora çıxıracam. Slime mavi rəng. Açıq mavi oldu. İndi isə bora çıxıracam. Tetra bora çıxıracam. Azmaqca. Çox qatanda qatı olur. Yumuşaq olmasını istəyirəm deyə. Biraz bura çıxıram. Ooo, qatılaşır. Buna biraz da batacaq. Ayına da yapıştı sen. Olur. Çoxlu qaçdırmaq lazımdır. Niye aldım?
Ermen. Olmağa başlayır. Oha! Əlimə kim yığışdırır? Qabın içində var, onları silirsin. Eşik oldu. Bu kleydən çoxlu alıb slaymlar eləyəcəm. Məşə bu slaym, bu kleydən 2 dənə alıb ikisini də birləşdirib böyük slaym eləyəcəm. Wow. Əlim tərtəmiz oldu. Buna mən krem buradım. Gəldim krem. Həm slaymı sürtəcəm. Həm də biraz da əlimə. Biraz elə bir ki, bəlkə olmuşdu. Krem vurandan sonra yumuşalır. Ələ də yapışmaması üçün. Çok iyi oldu. Biraz su vuracağım. Onun kırağında sular var. Onlara batırayım. Eğer 400 aboneye çatsam bütün düzelttiğim slime'ların hamısını kaçıracağım. 400 abone olana kadar slime'ları düzelteceğim. Ondan sonra da bu kleydən biraz açıq buna vuracağım. Əgər bunu alınsaydı bütün kleylərim sizə qaçışdırardı. Bunun slime olacağım. Slime düzəltmək istəyirsinizsə, baxın bu kleyi almayın. Bu kleydən olmur. Ama baxın. Bundan ala bilərsiniz. Oh, slime yumuşaq oldu.
Çox bir şey oldu yumşaq. Bu oraqsa çox qatsaq, bərkəyəcək. Biraz bərk idi, krem vurdum, biraz klei vurdum, düzəldi. Çox böyük. O YouTube-da görmüşsünüz ki, belə-belə eləyəndə slime böyüyür də. Ha, elə məsələn. Yov. Böyüdü, oh my god, böyüdü. YouTube-da deyirlər ki, bu slime belə qoyub belə-belə eləsən, niyə slime-ınız bu boşda olacaq böyüyüb? Hanı böyümədi ki? Oh my god. Böyüdü. Videomuz bu qədər. Videoyu bəyənməyi və abunə olmağı unutmayın. Belə. Yorumlarda nə sözünüz olsa yazarsınız. Videoyu bəyəndiyseniz videoyu bəyənməyi və abunə olmağı unutmayın. Sağ olun.